O günleri internete bakıram, o özünü öldürüb, o avariya düşdü, o daşın altında qaldı. Özü hamısı bir hərbi hissənin adamlarıdır. Hamısı Laçın, çoxsu Laçın bölgəsindən gələnlərdir. Həmin hərbi hissədən, komandir hərbi hissədən, onun postlarına qədər, yəni rüşvətdir. Cəmiyyətin balasını alladılar, valideynlər alladılar. Danışa da döyürlər, öldürürlər. Bax, biraz birini daşına, birini qayına, birini boçka ilə, birini mil ilə partladırlar ki, heç kəs danışmasın. Qəbir sanıqdadır, üstünə gül tökmüşəm, sağ olsun. Dəfini də dostlarım elədilər, mənə ki, orada işlədiyimə görə sağ olsunlar. Köməkli gələdilər, dəfin elədik. Hüseyin yaralanıb, sözünüzü biraz əmələ gəlmədim, bilmədim də nə deyim, nə qayrım. Sonra küçəyə qaçdım. Küçədə də bir başı gəldi ki, mən vəfat ölüm. Ruslan Bayramov bir aydan çoxdur ki, övladı Hüseyn Bayramovu torpağa tapışırıb. Hər bir valideynin arzusu övladının xonçasının, toy maşının üzərinə güllər düzmək olsa da, ata övladının məzarına güllər düzdüyünü danışır. Laçında xidmət edən əskər Bayramov müəmmalı şəkildə ölüb. Əslində ölüm səbəbinin güllə yarası olduğu məlum olsa da, bunun intihar və ya qətl hadisəsi olması ailəyə hələ də aydın deyil. Ruslan Bayramovun sözlərinə görə hadisəni araşdıran müstəntiq hələ də Hüseyn Bayramovun öldüyü deyilən posta gedə bilməyib. Bundan əlavə ata adiyyatı qurumlara müraciətlərinin, hətta dövlət işində çalışan yaxınları ilə məsləhətləşmə istəyinin belə nəticəsiz qaldığını bildirir. Hüseyn keçən il iyun ayının 9-u hərbi xidmətə yola salmışam Suraxanın vayonxumasından. Bu ilin 9-u da Dədə Qorqud qəbristanında dəfn eləmişəm. Hərbi xidmətində ilk 3 ayını Pirəşküldə deyilən yer var, orada qulluq eləyib. Orada qulluğun oranını qutarandan sonra Laçında hərbi hissəyə yola salıblar. Tam hərbi hissədən də ki, uşağın heç bir şikayəti olmayıb, deyilmir şikayət eləyib, kim nəsə şikayət eləyib. Yəni ki, hərbidən nəvətçə olmayıb. Onun heç bir şikayəti olmayıb hərbiyə aid. Əksinə deyib, hər şey yaxşıdır, hər şey qaydasındadır, qulluq eləyirik. Prosto axır vaxtda telefonda bir balaca nəsə danışığından hiss elədim. Yəni, mən hər həftə 50 manat, 47 manat, 49, 37 manat, yəni ki, belə də dəqiq məbləğ deyirdi. Nə artıq yollamışam, nə deyib, onu da yollamışam. Özü mənə deyirdi ki, ata, sən mənə pul yollama, ayda, məsələn, 2 blok siqaret yollayırsan, burada siqaret tapılmır. Sadəcə, hadisədən bir ay qabaq mı deyim, ay yarım qabaq mı deyim, dedim ki, bala, bilirəm, prosesi pula görə demirəm, bəlkə orada pula alırlar əlindən. O da biraz hissəndir ki, ata, o söhbət döyüdə mənəliyirsən, heç kəs almır, özüm gölüm istəyir. Məsələn, gedirəm, maşın gələndə deyir, gölüm istəyir, şokolad falan da nəsə alıram, deyim, al yine. Mən ayın 9-u gecə xəbər tutmuşam. Onu da qardaşım gəlir, gəlirlər məhəllədə, ürək edib deməyiblər. Mən özüm şəkər xəstəsiyəm, bir 10 ildir. Yoldaşım da xəstəsiyəm. Yəni, mənə ümumiyyətlə elə xəbərləri demirlər. Qohum əqrabada bir tər başqa cür deyirlər. Ya gedək kəndə, ya gedək rayona işimiz var. Ya orada hadisəni gedəndə deyirlər ki, belə oldu, filan oldu. Özdə ki, mən öz uşağımın da sözünü 9-u qardaşım çıxdım küçəyə, gördüm ki, məhəllə uşaqları, məhəllə cəmatı hamı küçədədir, qardaşım da oradadır. Gedək Gəncəyə, deyim, mən Gəncədə nə işim var? Çox anbiyan, yox, gedək Gəncəyə, qardaşım dedi. Mən də fikirləşdim ki, yəni burada nəsə dava düşüb, spor düşüb, bu qədər cəmatı nə yığışım, yəni ki, mənə çatmırdı o. Axırı qayıtdı ki, Hüseyn yaralanıb. Sözünüzü biraz əmələ gəlmədim, bilmədim də nə deyim, nə qayrım. Sonra küçəyə qaçdım.
Küçədə də bir başı gəldi ki, bəs vəfat ölüb. Onun, yəni ki, onu deyəndən sonra bir harisə bir. 10 gün mən üstümdə olmamışam da, kim nə deyib, nə danışıb. Laçından gətiriblər Gəncəyə. Mən baxmışım, baxış keçirmişim. Bir ayaqlarında biraz cızıq zad var idi. Onu da deyilək ki, kölköz cızıq. Başında da indi mən müstəntiq mənə deyib, güllə buradan girib, başından çıxıb. Onlar da təsdiqlikə el olub. Güllə buradan deyib, başından çıxıb. Aqsaqqallara, əmimgilə, qardaşım gilə danışıblar, zabitlər. Ki, aparmışıq posta deyib, gülə-gülə posta qoymuşuq uşağı. Təhvil vermişik, təhvil alıb postu. 100 metr aralanmışıq postdan. Güllə səsi gəlib, dala qayıtmış ki, hadisə baş verib. Bir nəfər də güllə səsini gəlib, əsgər. Orada olub bu, yoxsa gəlib bir. İndi, əsgərdə, əmim də deyir ki, məsələn, nə oldu elə, kazarmada bir nəfər əsgər gəlib. Deyir elə, kazarmada bir əsgər var idi. İndi elə, müstəntikdən soruşdum, elə heç kimi saxlamayıblar, heç kimi nə bilim, elə iş gedir. Ayın 9-u gün ortadan sonra, harca 3-ü keçəndən sonra gətirdilər hərbi polislə. Sözümüzün, mən əskərləri gördüm, zabitləri gördüm, avtobusla gəlmişdilər, maşınla gəlmiş hərbi polislə, tabutda bayrağa bükülü. Yəni, apardıq qəbristanlığa, burada evə girmə, tabut yerləşmədi, evlər kütədə qoydum. Orada da apardı, dəfn elədik. Hərbiçilər gəldilər, orada dəfn elədik, gəldilər bu məhəlliyə həyətə. Biraz azüqəzad gətirmişlər salafanda sözümüzü, mən onu görmədim. Girdim, gördüm, evdə elə deyib, bu küncədə azüqəzad qoyublar. Gətirmişlər, mən də dedim ki, xayiş elə. Dostlarıma, qardaşlarıma dedim ki, hamısını çıxardım, mənə bir dənə çöp qalmasın evdə. Özüm də bilmirəm, hara gedim, kimə gedim, nəyə müraciət edeyim. Biraz dost tanışlara ağız açdım, ora bura. Sözünüzü, kim ki dövlətdə işləyir, dövlət işində, o demirəm, hamı qaçır. Heç biri deyir, biz gidiyoruz, biz seçin eləlmərik. Müəyyən yerlərə getdim, ağız açdım. Yəni ki, bu dövlət işindən heç kəs yaxın durmadı. Nə dostum, nə qohumum, nə tanışım. Mən şikayətçiyəm, hərbi hissədən şikayətçiyəm. Hərbi hissə komandiri, hadisə baş verən günü nə komandir rota, nə komandir vızvot, nə hərbi hissə komandiri orada olmayıb. Oranın da vəziyyəti mən sizə biraz izah edeyim ki, oranın vəziyyəti necədir, postun vəziyyəti. Kim ki pul verir əsgərlərə, orada asoboların öz lotları var. Kim ki pul verir, qalır aşağıda. Kim ki pul vermir, yollayır hamısını postlara, əsgərlərə. Postda da həmin o çıxmayanların yerinə qurğulu sütkanın bunlar, bunlar nəriyədə gedirlər. 20 kilometr hərbi hissədən o postun deyir məsafəsi var. 20 kilometri güc yolda deyir. O 20 kilometri getməsi nə yaralı düşürdə bilərsən oradan, nə bir baş, uşağı mən məzuniyyətdə sual verir ki, biz birdən orada xəstələndin elədi. Deyir zaten, biz xəstələnən kimi orada bizim aspirin dedir, nədir deyirli bir iqnəmiz var. Hələ kim nə xəstələ, ondan bir dənə vururlar, bir də çay verirlər, kofi verirlər, yəni ki, aparmağın dərdindən. Aşağı mümkün deyil. O 20 kilometr yolu 2 gün, 3 gün deyir yoldur. Ən sağlam maşın, hərbi maşın ora çıxa bilmir. Bataqlıqda batır, meşəyə düşür, qaylağa uçur. Piyada da gedib gəlmək də mümkün deyil. Buz bağladı, elə orada da qaldın. Məktəbdə nə bilim, qohum əqrəbadan dostların taşından şey aparır ki, nətər uşaq olub. Mən elə başa düşürəm ki, mənə də deyirlər ki, onda onlar işi bıratmaq istəyirlər ki, evdə problem olub. Qəbirsanlıdadır, üstünə gül tökmüşəm, sağ olsun. Dəfini də dostlarım elədilər, mən ki, orada işlədiyimə görə sağ olsunlar. Köməklik elədilər, dəfin elədik. Sonra bu uşağa Pariska gəlməmişdi. Uşaq özü gedib, hərbi vayokomatı deyib ki, mənə Pariska verir. Bəs hamıya Pariska vermişsən, mənə üç gəlməyib. Onlar deyib ki, Pariska istəyirsə, deyib, çıxardıb veriblər ki, alın. Orta məktəbi qutardı, 9-unu, oradan da peşə məktəbini. Baxdım, mənim tələbim odur ki, bu işi birinci düzgün aparsınlar. Müstəntiq oraya gedə bilmir ki, müharibə gedir. Telefonla nəsə danışırlar, deyirlər, əlaqə qurulur. Mən oraya getmək istəyirəm, hərbi hissəyə getmək istəyirəm. Gedim, özüm maraqlanım, görüm, əsgərlərindən yolu. 3 ay bundan qabaq uvoyut olub gedən əsgərlər var, onları çağırır, soruşun ki, orada haqq hesabı nədir, vəziyyət nə yerdədir. Əsgərlər heç kim heç nə demir, hələ bir tərəf başını fırlayır. O günləri internetə baxıram, o özünü öldürüb,
O avariya düşdü. O daşın altında qaldı. Özü hamısı bir hərbi hissənin adamlarıdır. Hamısı Laçın, çoxsu Laçın bölgəsindən gələnlərdir. Həmin hərbi hissədən, komandir hərbi hissədən onun postlarına qədər. Yəni rüşvətdir. Cəmaatın balasını alladılar, valideynlər alladılar. Danışa da döyürlər, öldürürlər. Bax belə birini daşla, birini qayı ilə, birini boçka ilə, birini mil ilə partladırlar ki, heç kəs danışmasın.